Şeş koşa, uyuttur. Uyuttur. Şagirdlərin müəllimlərini, valideynlərini təbrik edirəm. Arzu edirəm ki,
müşahidçiler necə əlifbanı böyük həvəslə öyrəndilər. Eləcə də 11 il müddətində oxuyacaqları bütün kitabları eyni həvəslə, eyni maraqla öyrənsinlər. Onlar müəllimlərini, valideynlərinin etimadını doğrusunlar və ali məktəblərə qəbir olsunlar. Vətənə layiq, rigid övlətlər olaraq yaşamağı bacarsınlar. Bu uşaqlar bugündən gələcəyə gedən yolda, ömrün hər saatında, hər anında elmi bilişlərlə savadlı olmaq üçün lazım olan hər bir şərtlərə əməl etməyi bacarsınlar. Biz buna inanırıq ki, bu şagirdlər gələcək həyatlarında böyük uğurlar qazanacaq, ali məktəblərə qəbul olacaqlar. Bizim buna inanmağımızda bir səbəb də odur ki, Gədəbəy torpağı hər zaman bilişli, savadlı insanların məskəni olmuşdur və bu uşaqlarda uğurlu yolun davamçıları olacaqdır. Mən bu şagirdlərin müəllimlərini xüsusilə təbrik etmək istəyirəm. Ona görə ki, birinci sinif şagirdlərinin təhsillə elmə bilinciyə yiyələnməsinin bir övrəsini sinif müəllimləri qoyur. Onlar bu uşaqlara əlifbanı mükəmməl dərəcədə öyrədərək onları yuxarı sinifdə oxuyacaqları kitablara hazırlayır. Elmlə, bilişlə, savadla yiyələnməyi, bacarmağı öyrədirlər. Mən bir daha bütün tədbir iştirakçılarını salamlayır, müəllimləri, valideynləri təbrik edirəm. Bütün gənclərə olan arzularımız sonsuzdur və tədbirimizin irəliləyən dəqiqələrində öz sözümüzü deyəcəyik. Sağ olun. İndi isə bir asrın şagirdlərinin Azərbaycan Respublikasının dövlət himni səsləndirməsinə görə bir asrın şagirdlərinin Hüseynov Nurla, Hüseynov Cavid. Bir beş sinif şagirdlərindən Aliyeva Mələk xanım və Abbasova Gülafət. Bir sinif şagirdlərindən Orucova Ayşən və Allahverdiyeva Səmayəni Azərbaycan dövlət himni səsləndirmək üçün bura dəvət edirik. Hörmətli şagirdlər, mən də bugün kollektivimiz adından, öz adından bugünkü bu balaca körpələrimizi Əlifba bayramı münasibəti ilə ürəkdən təbrik edirəm və arzu edirəm ki, gün o gün olsun onlar 11-ci sinifi yüksək qiymətlərlə qutarsınlar və ali məktəblərə qəbul olsunlar. Biz onların həmişə yaxşı sədalarını eşidək və mən bir valideyn kimi bugünkü gündə bu birinci sinifdə əziyyət çəkən müəlliməmizə, müəllimlərimizə onlara gözümüz aydın olsun deyirəm və onları təbrik edirəm. Çünki bunlar ən çox birinci sinifdə bu uşaqların əziyyətini çəkən, onların əlindən tutub hərfləri öyrədən o müəllimlər. Və bir daha onlara can sağlığı arzu edirəm və arzu edirəm ki, onların yetişdirdiyi bu balaca körpələr bayaq dediyim kimi böyüsünlər, institutu da tutarsınlar və biz onları institutu tutarması münasibətilə təbrik edəcək. Və bir də xahiş eləyərdim ki, bütün bu valideynlərdən görürəm elə hamın sevincinin həddi yoxdur, hamı hərənin əlində bir dəst padar qaynar. Və xahiş eləyərdim, uşaq bura çıxır sözünü deyəndə bircə-bircə kimsə kimi təbrik edirsə bir-bir gəlin. Yoxsa hamımız tanıqlarla tökülüb ora, heç o uşaq da görünməyəcək. Mən bax onu xahiş edərdim. Sağ olun.
Çok sağ olun hakimhanım. İndi ise sözü birincilerimizin əhvanı kurtarmasında böyük zəhməti olan birinci sinif müəllimlərinə. Bir A sinif şagirdi Muradov İbrahim müəllimə. Və Əli müəllimə. Və bir C sinif müəllimi Əsgər Ovacıları müəllimənə söz verir. Buyurun. Hörmətli valideynlər. Vaktiylə bizim kəndə, kəndin şagirdlərindən qürbəli şagird olmuyor. Biz də çalışırıq ki, həmişə şagirdlərimiz yaxşı olsunlar. Elə valideynlər var ki, uşaqların oxumasına zəif yanaşır. Burada kitab dəftər verir, aparır evdə, seçək alırlar, uşaqlarına fikir vermirlər. Ona görə də uşaqların çoxları deyir ki, dayan valideyn var, deyir ki, uşaqları yaxşı öyrətmişsiniz. Məktəbə göndərmir uşağını, deyir ki, sən yaxşı öyrətmişsiniz. Ona görə də biz çalışırız ki, həmişə uşaqlar yaxşı olsun, dərəcəyi yaxşı olsun, yaxşı olsun, getsin, alın məktəbləri qutarsın, hərəsi bir vəzifəni, vəzifəni götürsün, hərəsi bir vəzifə sahib olsun. Belə bayramlar, belə tədbirlər bizə gedək, sizin hamınızın evlərində keçirək. Sağ olun, bu bayram münasibəti ilə bütün valideynləri yayalım. Əziz və hörmətli yoldaşlar, valideynlər, sizin sübh qədəmləriniz mübarək olsun. Hamınızı bir və bir salamlayıram. Siz həm öz körpələrinizin, həm də bizim körpələrin Əlifba bayramına bu qarlı boranlı gündə xoş gəlibsiniz. Səfə gətiribsiniz, sağ olun. Sonra gəlin Əlilara bizim məktəbin direktoru Natiq Zakiroğlu Sönüb yoldaşı səmimi qəlbdən təbrik eləyək. Qapalaqlar. Natiq müəllimin belə tədbirlər keçirməyində çox böyük əziyyətləri var. O Natiq müəllim belə tədbirlər təşkil edəndə həm uşaqlar da görsək ki, nitq şahı artır və yaxşı olur. Valideynlər də məktəblə sıxı surətdə əlaqə saxlamalıdır. İndi valideynlər gəlir, amma əvvəllər də gəlmirsəniz, getmirsəniz, uşağınızı məktəbə göndərəndə bir deyin ki, müəllim bugün sizə nə öyrədir, gedir görür, məhkəmini çırıb gedirsən. Bunu soruşsam, tək-tək valideynlər var. Belə valideynlərdən mən misal göstərə bilirəm bir neçələrini və ona da ehtiyac yoxdur. Sağ olun, xoş gəlibsəniz. Şəhidlərimizin də, bu balalarımızın da bu Əlifba bayramını səmimi qəlbdən təbrik edirəm. Sağ olun, xoş gəlibsəniz. Çox sağ olun, əmrəm. Buyurun. Bugünkü gün münasibəti ilə valideynləri və uşaqları təbrik edirəm, uşaqlara uğurlar arzulayıram. Cümə gün olsun ki, 11-ci sinif uşaqlar ali məktəbə gəlib olsunlar, biz də onları təbrik edək. Çox sağ olun günlərim əlimə, biz də öz adımızda sizlərə onu arzulayırıq ki, yetişdirdiyiniz tələbələrlə fəxr edəsiniz. İndi isə bugünkü gündə tədbirini keçirdiyimiz Əlifbanın qutarması münasibəti ilə onların şeirini səsləndirirlər. Qurbanova Səba, Əliyeva Türkanə bir A sinifindən. Bir B sinifindən Əlifba şeirini səsləndirəcəklər Aliyeva Mələk xanım və Abbasova Gülafət. Bir C sinifindən Qəmbərov Səlxan və Məmmədova Əfsanə Əlifbanı səsləndirəcəklər. Buyursunlar. Mahmudova Şəfa.
Her köyde yerim var, her her kentte, her şehirde yerim var. Eş değil arabam canım. Çok sağ ol. Çok sağ ol. Hanım, Heydər Əziz babamız ve temizlik şehrin deyəcək. Buyursun. Elfa öğrendim. Sana neyden kalp verim? Hiç elbine koy. Hiç elbine koy.
kitap veren fertlerim. İndi ana dilinde okuyram yazıram. Kitaplardan birbirinden öğrenmeye hazırım. Çok sağ ol. Ya sağ ol, sağ ol. Sağ ol, çok sağ ol. Allah'ım kadın, kadın gelire. Sağ ol. Bunu sen buradan kadar. Sen. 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 İndiyse bir beş sınıfından Süleymanov Zeka Birinciler Marşı ve Şeypur Seyir'in diyecek. Anlayamazsan. Mikrofonu ver. Ay Zeka. Birinciler Marşı. Bugün zaten yediniz. Kademimiz mübarek. Elifamız, şansamız, kalemimiz mübarek. Şaplara başaya zaman zaman sorar. Galip olmak isteyen elimlerden bacarak. Mübarek bir şirah. Kulak atar.
Çarşıya atlaydı, sentiyabı sen.
yaptı, çağıracak uşaqlar. Dovşan kulağımı bacıma bağışladım. Çiçik uşaq değilim, məktəbli olmuş adım. Necə tap bacanı de? Qanadı var quş deyil, quyumuzu var qoç deyil. Atmazın kim deyir uşaqlar? Atmazın kim deyir, qanadı var quş deyil, quyumuzu var qoç deyil. Thank you.
Ha, kapmacan ya. Sürdürden de. Kanadı var. Kuş, kuştir. Boynuzu var. Boştir. Atması bilen var mı? Alı. Kepene. Onun mendikine mi? Çok çabuk. Valla bana bak. Ha bülbül canı, bülbül. Ha bülbül canı, ha. Bahra hani, bahra yok burada. Hadi gel, bunu gel. Buna dur bülbül. Kaldı. Hadi sen kurbanı kurban gel. Aralar aldım ki kurbanı olsun kim alıyoruz? Hadi bari. İndi sen yine de bir beş sınıfında Kerim Ovas Selmi ana ve hediye şehrin diyecek. Bu
Ha bir verin, ha bir verin. Aman yaşayın, olur size. Ha gözde yok, çekme. Ben şimdi yetme, koy müellimin gelsin, çekme. Ben bunu önce tutayım mı? Hadi müellimin öyle görsün seni. Alın sen göre. Şimdiyse Hüseyin Osman'ın üçüncü bayrağını yenileyecek, birazını bil. Hüseyin Osman'ın. Üçüncü bayrağı, bu üçüncü bayrağının düşürüdür. Adasının yanlışından dolayı duracağıdır. Gelin benim koşuma, ay üdüye benzeyin, kuldur onun karşına. Üstelik bayram güzel seserlik isteyemsin, yolculuğun üstüne eşit sıcak bayamdır. Sağ ol, çok sağ ol, tatmatabilirsen. Yok, yok, yok. Sağ ol, çok sağ ol. Geçme, geçme, burada. Yarın falan, bak falan. Sol, sol. Tabi seni ve bak baba. Öyle durun şu boy çeşin. Kurban sağlısınız. Yok şey. Ne kadar söyle he? Tam Ona da aynı şeyler yazmışlar. Kapıdan kapıdan elinde aslan denize basmaz. Elinde aslan denize basmaz. Açması bile var mı? Aslan senin. Sağ ol, çok sağ ol. Gel, gel, gel. Bindiyse bir besinip şagirdi. Abbas Oğa Cülafer, anaların bayramı şehrindeydi. Her elmanın sevgisi, okşar kendimizi, uşakların elbisi, anaların bayramı, her yaşa lütfen çağır, kapılardan nur yağır, dünyanın bayramı, anaların bayramı, ana hayat nimetsin, sonraya teşkilsin, yer içine bezi, anaların bayramı. Bir seslilik şagirdi Cefer Oğuz İstiren Arif Oğuz Bayram şiirini söyleyelim. Buyursun. Bir kuşum var tarzda,
Thank you.
şagirdlerimizin elfanın kalmalarında istifade edilen işarelerden olanın şehirleri deyirler. Kurban Amasabı Abdat şehrini, Hüseyin Öfnurlan Mercur şehrini, Ali Emin Atavan Nökte şehrini, Ali ve Türkan Ese Nida şehrini deyir. Buyursunlar. Oh, my God.
Thank you.
Bəli, Məmmədova əfsanə 6 yaşlı birinci həmşəhərini söyləyəcək. Buyurun. Hayır. 6 yaşlı birinci güller sizler izleyen ailemi izleyen ben kılmasın izleyen 6 yaşlı birinci izleyen olmuş seyir ve seyir yaşım seyir ümmeti yaşayan seyir 6 yaşlı birinci gelen seyir kurası kal çeşiğinden sırası kal uzunluğun açı sesi kal 6 yaşlı birinci. Çok sağ ol. Dur. Şimdi atacağım. Biraz kurban ova seba, mükeddes babamız olan ana şehrini deyir.
filan yok değil mi? Gel gel, ben aşağı çıkıp onu kalmakta çıkıyorum. Ben burada duruyorum. Ay, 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 şehrin diyeti. Baba bayrağı ne? Heydar babaya bayrağı ne desin öbüründe? Ay, kolum burada hocam hindiden. Heydar babasının içinde azat bayrağı gelip de çalıştık, konuştuk, biz de ne kazandık? Heydar baba yolunda, Heydar baba yolunda. Anlaşın mı? Ben Öfşe. Ben Öfşe'yim, ben Öfşe. Düşmüşüm silahı dışı. Beni kızar olanlar, derip dağılır taşı. Bahar oldu atarım, kar fırından beterim. Başka cinler üzümle ben kuşunu tutarım. Oğlan seyvan da cin, ilde bir de bir yumurtayı mutayım. Oğlan seyvan mı değil, bir ilde bir de yumurtayı mutayım. İki mi? Az gele. Bir bir diyelim. Hadi bir bir kazanır lan çözün. Yavaş yavaş. Tutçunun. Hay olmuş hatırlamayacağım. Hadi birine ne diyor? Bir ver. Sen al bir bir al. Hadi. Dur hadi. Hadi. Kolay gelsin bu bari. Sağ ol, sağ ol, sağ ol. Hadi bir, bir. Hayır, ne diyorum, bu gelen değil.
Bir bey indiyse bir bey sinif şagirdi. Allah verdiği iftariyin Horus şehrinde yedi. Hürmetli valideynler, tariyenin yaşı çatmıyor. 5 yaşı var. Öyle bir özü gelip gelir. Bu karlı boranlı günlerde biz o Sömeyin Deresi'nden kaça kaça gelip. Şimdi ona göre bu bizim sınıfı Horus'udur, Horus şehrinde. Ha burada dur. Ama bana ya zor değerliler. Kodan gelmiş. Kodan gelmiş. Kodan gelmiş. Kodan gelmiş.
Bilirsiniz sen kime? Balasının her kime? Turp kanı
Bura tökür, bak bura. Nefsiz nefsiyem, ben kazarda nefsiyem. Kara nefsi göz vada, bak bireze, bak bireze. Thank you.
yok. 25 sinif şagirdi, Nesibli, Babek, Müellim ve Bakı şehrindeydi. Thank you.
kesme oğlum. Çok sağ ol abi, çok sağ ol. Eş olsun göle bey torbağına, göze bey insanlarına. İndi ise Eriyet Eriyiz gelir, ana şehir, ana harf, ana bir de şu harfi şehrini diyecek. Hava sevdi ona. Şimdi bak bunu bu. Ay babadan kısa sordum. Öyle bak tamam. Başlıyor muyum? Telefonu
Sağ ol, sağ ol.
de ö harfini söyleyeceğiz. Buyurun. Anne elinde bir koç çağırlar, uşağı çağırlar. Uşağı çağırlar, bunu çağırlar. Oğlum onu çağırlar. Al buradan yapın.
Valideyn
valideynlərinin, müəllimlərinin eləcə də gedə və torpağının fəxri olmağı bacarsınlar. Bu şagirdlər ilk sinif müəllimləri, müəllimlərinin əməyinin etimadını doğrularaq onlar universitetə qəbul olsunlar. 11 il müddətində bütün kitab və kitablara böyük maraqla, həvəslə yanaşıb bütün kitabları böyük maraqla oxusunlar. Mən sonda bütün müəllimləri, valideynləri təbrik edirəm. Bütün məktəb kollektivimizə uzun ömür, can sağlığı arzulayıram. Birinci sinə şagirdlərinin müəllimlərini, Gülnarə müəlliməni, Əli müəllimini və İbrahim müəllimi bir daha ürəkdən təbrik edir. Onlara gələcəkdə dərs edəcəklər, uşaqlarla fəxr etməklərini arzulayıram. Çox sağ olun, hamınıza minnətdarıq. Bir daha bayramınız mübarək olsun. Şahına yok, iyi hayır. Bilirim, bilirim.
Thank you.
Bizler